Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. 2 saylı internet televiziyasının efirində bizimlə həmsöhbət verilişinin növbəti buraxılışında sizinlə yenidən efirdəyik. Xoş gördük hər birinizi və xatırladaq ki, verilişimizi 2sahil.tv saytından izləyə bilərsiniz. Eyni zamanda sosial şəbəkələrdə aktiv olan dostlarımız bizi 2 sahilin YouTube və Facebook səhifələrindən də mütəmadi olaraq izləyə bilərlər. Bugün biz Azərbaycan kulinariyasından danışacağıq. Bildiyiniz kimi 2018-ci il ölkəmizdə bir çox əlamətdar hadisələrlə yadda qaldı. Təkcə ölkəmizin siyasi, sosial, iqtisadi həyatında baş verən dəyişikliklərlə yox, eyni zamanda mədəni həyatında baş verən dəyişikliklərlə bağlı danışacağıq və bugün hesabladıq ki, verilişimiz milli kulinariyanın inkişaf istiqamətləri haqqında olsun. Təbii ki, mövzumuzla əlaqədar studiyamızın qonağı var. Belə ki, Dövlət Turizm Agentliyinin Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktoru Tahir Əmraslanov bugün bizimlə həmsöhbət verilişinin qonağıdır. Tahir müəllim, xoş gəlmisiniz. Təşəkkür edirəm. Studiyamıza yenidən xoş gördük sizi. Və təşəkkür edirəm. Çox sağ olun ki, dəyərli vaxtınızdan ayırdınız, gəldiniz. Bugün bizimlə bərabərsiniz. İlk olaraq necəsiniz? Mən həmişə yaxşı oluram da, başqa yolum yoxdur. Bəli, biz bu cavabı artıq alışmışıq. İkinci dəfədir sizinlə həmsöhbətik və bundan çox şadıq. Məncə üçüncü dəfə. Elə? Və əvvəlcədən qeyd elədim ki, 2018-ci il ölkəmizin həyatında mühüm əlamətlər hadisələrlə yadda qaldı. Və bununla bağlı istərdim ki, bugün sırf Azərbaycan Milli Kulinariyasının hazırki durumu haqqında danışaq. İlk sualımız elə buradan başlasın. Azərbaycan Milli Kulinariya sahəsində çox böyük işlər görüldü. Görülür və görüləcək. Amma əlbəttə ki, bu işlər bizi sona qədər qani eləmir. Biz istəyirik daha çox şükürək, daha çox olsun. Birinci növbədə biz ölkəmizin tam haqqı var, daha böyük şeylərə biz layiq Azərbaycan dünyanın hələlik kulinariya paytaxtına çevrilməyib. Bu bizim qarşımızda duran əsas məqsəddir ki, dünyanın kulinariya paytaxtı Azərbaycan olmalıdır. Mən o vaxt tam xoşbəxt olacağım ki, kulinariya mətbəx sözü deyiləndə insanlar İlk növbədə beynlərinə Fransa, Çin deyil, Azərbaycan gəlsin. Bax, onda deməli biz öz funksiyamızın əsas hissəsini yerinə yetirmişik. Hələlik bu hücum davam eləməlidir. Çox böyük bir hadisə oldu. Bilirsiniz ki, Mehriban xanımın çox böyük dəstəyi və nüfuzu sayəsində lavaşdan sonra ikinci bir elementimiz dolma gəldi, oturdu UNESCO-nun siyasında və biz onu dünyaya hədiyə elədik. Prezidentimiz növbəti dərəfə seçkilərdən keçdi, çox böyük hadisə idi və biz çox böyük sevincdən qeyd edirik ki, biz istədiyimiz prezidentimiz seçdik və yerindədir. O biri tərəfdən bizi sevindirən hadisələr, Naxçıvanda olan hadisələr, keçən biz aprelə görə sevinirdiksə, bu il artıq bu hadisələrə görə müəyyən bir qürur yaşayırıq və paradı gördük. Azərbaycanın 100 illiyi, əlbəttə ki, bunun içində kulinariyanın da öz rolu oldu. Məsələn, bu ildə çox böyük Noruz şənliyində birisi, cənab prezident bizə çox böyük diqqət yetirdi, gəldi, baxdı və Mehriban xanımdan bir yerdə öz tövsiyələrini verdilər, tapşırıqlarını verdilər və bizim gördüyümüz işlərə prezidentin çox yüksək qiymət verməsi sonra birdən-birə məni şöhrət ordeninə mükafatlandırması yəni mən hesab edirəm ki, mən bu ordenə, bu adlara layiq olmaq üçün daha çox işləməliyəm. O mükafat tək mənə verilmədi, bütün bu kulinariya sahəsinə verildi və bu sahədə məncə Mehriban xanımın çox önəmli rolu var, dəstəyi var, Heydər Əliyev fondunun böyük bir kitab çap olundu, 5 il üstündə bizə etibar elədilər, işlədi. Mehriban xanım çap elədi fransız və ingilis dillərində. Atkritikalar çap elədi, paylamaq üçün çox böyük miqdarda xarici ölkələrdə mətbəx günləri keçirir. Bizimlə yaxud da bizim başqa yetirmələrimizdən fərqi yoxdur bu işlər. Neçə illərdə davam edir. Yəni ki, bu hissənin qaldırılmasında Mehriban xanım çox böyük rolu var. Mərkəz Heydər Əliyev gəldiyi vaxtından 94-cü ildən sona qədər milli kulinariya haqqında tapşırıqlar verdi, yazdı, məktublar göndərdi, arxamızda durdu, bizi büdcəyə saldırdı da. Düzdürmü? Bəli, bəli. İlham Əliyev prezidentimiz hər dəfə bizlə, hər ilə çoxumuzu bir dəfə iki dəfə Noruzda görüşür, tapşırıqlar verir, bizi həvəsləndirir, mükafatlandırır və deyir nələr eləmək lazımdır, necə hərəkət eləmək lazımdır və bizi ruhlandırır. Yəni, arxada bir akademiyada çıxışında prezident deyir ki, ermənilər biz, 11-ci ildə yadınızdadır, ermənilər bizim mədəniyyə, o cümlədən mətbəximizi aparırlar və mən incidir, onlar dolmanı aparırlar. Bu nə demək idi? Biz dolmanı gətirib UNESCO-ya salmağımızın əsas səbəblərindən biri prezidentin göstərdiyi istiqamətdir. Bu, olmalıdır deməkdir. Mən arxanızda durmuşam deməkdir. Yəni, bu boyda arxa var. Dövlət Təhlükəsizliyi Nazirliyi 4 dildə Azərbaycan mətbəxi kitabı çap edir, paylayırıq.
Patent idarəsinə 20-yə yaxın xörək, o cümlədən 10 dolmamız patent olundu. Müəllif hüquqları agentliyi patent idarəsi bizə işləyir. Dövlət Təhlükəsizliyi Nazirliyi bizə işləyir. Gənclər Nazirliyi gənc kulinarlara mükafat verir. Yeri gələndə bəzi komandalarımıza dəstək verir. Bax, indi qabaqdan gələn Gənclər Nazirliyindən gələn ay bir tədbirimiz də var. 7 günlük böyük bir tədbir olacaq. Biz də onun içindəyik. Parlamentdə mədəniyyət qanunu qəbul olunur. İçində mətbəx haqqında. Ayrıca mətbəx haqqında qanun müzakirə olunur. Bütün icra hakimiyyətləri bizim festivalları keçirir, maliyyələşdirirlər. Bütün ölkə bizi işləyir. Belə bir vaxtda, belə bir imkanların içində, belə bir arxası olan yadımdan təhsil nazirliyi bizlə işləyir. Yəni, bu boyda bizim üçün dövlət iş görürsə, burada işləməyə nə var? Yəni, həqiqətləri demək lazımdır. Biz də bax, məsələn, bu il 5 ölkədə 6 dəfə Azərbaycan mətbəx günləri keçirildi. Təxminən 40-42 min adam Azərbaycan mətbəxi göstərildi. İranda, 2 dəfə Türkiyədə, Moskvada, Ukraynada, Xarkovda və Koreyada. Bu 5 ayın ərzində. Mən sizə bir şey deyəcəm, mən sumu açıqlamaq istəmirəm, amma dövlətin 1 illik mərkəzə ayırdığı vəsaitdən artıq 8 dəfə artıq vəsait bu tədbirlərə xərclənib. Amma dövlətdən alınmayıb bunlar. Dövlət pulu orduya verməlidir, silahı verməlidir. Biz dövlətin üstünə çox gedənmərik. İmkan açıldıqca eləyəcəklər. Hələ rəsmi surətdə 3000 milyard dedilər dollarlıq biz hərbi büdcəmiz var. Ermənistanın büdcəsindən 2 dəfə artıqdır, ümumi büdcəsindən. Hələ bu açıq olan büdcədə və açıq olmayan bu dövlətin çox böyük maliyyə yükü var. 1 milyon qaçqını 650 milyon Avropa qəbul edə bilmir. Bəs biz 1 milyon qaçqınımız var. Axı biz 650 milyon deyilik, 10 milyonuq cəmisi. Yəni bu şəraitdə biz bu tədbirləri keçirtdik və Azərbaycanın 100 illiyinə həsr olundu bu tədbirlərin çoxu. Mənim öz kitabım, burada çıxan kitabın prezentasiyası oldu. Ukrayna, Ukrayna dilində bizim kitabımız çıxdı. Və o kitab texnikumlara, institutlara verilib. Birisiz Ukraynada və bir çox keçmiş SNQ ölkələrində uşaqlar artıq imtihan verərkən Azərbaycan mətbəxindən imtihan verirlər. Bu bizim təbliğatımızın başqa bir tərəfidir və gələcəyə yüklənən təbliğatdır. Və bu öz nəticələrini zamanında verəcək. Biz bu il bir çox dünya yarışlarında iştirak elədik və həmin yarışlarda, məsələn, yarışların birində 44 ölkə iştirak elirdi. Dünya Kulinariya Təşkilatları Birliyinin deməli qaydalarıyla 2018-ci ilin aşbazı Azərbaycanlı oldu Araz Əhmədov. Asiyanın da aşbazı bu il oldu Sərxan Məmmədov Azərbaycanlı. Yəni bu kiçik elə belə nailiyyətlər deyil. 3-4 kilo medal gətirmişik, qızıl, gümüş, bürünc və 5-6 dənə də Gran Pri kubokları. Yəni yarışların qalibi kimi uşaqlar qayıdıblar, çox güclü. Uşaqlarımız yetişir bizim. Və bu yetişməsində bizim 15 il bundan qabaq yanında bütün otellərdə baş aşbazlarımız xariciler idi. Bəli. Azərbaycanlılardır. Amma növbəti mərhələ xarici ölkələrin baş aşbazları otellərində Azərbaycanlılar olmalıdır. Bunun üstünə getməliyik. Hə, biz istəyirik ki, Milli Kulinariya Muzeyimiz olsun. Nazirlər Kabinetinin qərarı var. Lazımdır, ölkə arxı lazımdır. Milli Kulinariya Akademiyasız biz heç şey eləyə bilməyəcəyik, qabağa getməliyik və bu mərkəzin nəzdində olması barədə tədris kompleksinin Nazirlər Kabinetinin qərarı var. Amma hələli yerinə yetirilmir. Bəli, biz istəyirik ki, bizim elmi tədqiqat kompleksimiz olsun. Əlbəttə ki, mən müraciət edirəm, deyirəm buradan da. Buna təxminən bir 3 milyon dollar ya 3 milyon euro lazımdır ki, mən 5 ildən, 6 ildən sonra elə eləyim ki, heç kim Fransa haqqında düşünməsin mətbəxdə eləndə. Bu dünyaya hücum eləmək, dünyanı dəyişmək və nöqtələr var. İndi bəziləri tələb eləyirlər, nə bilim, bu sosial şeylərlə filan, Dünya Təşkilatı Prezidentinin yazdığı məktubdan, Mehriban xanıma göndərdiyi məktubdan ki, sizin dolma haqqında və piti haqqında məlumatlar, bir də Qəbələ Mürəbbi haqqında, festival haqqında məlumatlar dünyanın 70-100 milyon insanına çatdırıldı. Hansı vasitələrlə bunu eləmək lazım? Bunu? Bu boyda adam bunu gördü, kitab çap olundu və kitabın yazılması, hazırlanması, bunlar elə-belə şeylər deyil. Bu bizim 32-ci kitabımız idi. Bu kitablar müxtəlif dillərdədir və onlar əlavə olaraq müxtəlif saytlara müxtəlif yerlərə yerləşdirilir və insanlar istifadə edirlər. Dərslər keçirilir Azərbaycan mətbəxindən. Bir çox restoranlarda standartlar, texnoloji kartları biz
hazırlayıb vermişdi 90-cı ildə, 94-cü ildə çapdan çıxdı və keçmiş SSR ərazisində bugünə qədər restoranda 63 bizim xörəyimiz gedir. Rusiya ərazisində dondurulmuş dolmalarımız satılır və Ukrayna ərazisində eyni ilə orada çüşbərələr satılır, dondurulmuş Azərbaycan çüşbərələri. İlk Azərbaycan sistemini o vaxt yaratdıq, Burgerxan hələlik dayanıb, onlar işə salınacaq. Bugün bizim kulinariya səfirimiz Talixan kişi və başda sağ olsun bizim gözəl şairəmiz Leyla xanım Əliyeva durmaqla bütün Rusiya vətəndaşları üçün yalnız etnik Azərbaycanlardan başqa yarış elan olunub, birinci etap keçdi. Bütün orada yaşayan insanlar xörək pişirirlər, Azərbaycan xörəklərini və onu göndərirlər, YouTube-da yerləşdirirlər, göndərirlər həm öz səhifələrində. Onlar yarışdan keçir, ikinci, üçüncü etapdan sonra birinci artıq tur keçdi. Onlar Bakinski Bulvar Moskva restoranında real yarışlardan keçəcəklər. O qaliblər də gələcəklər Azərbaycana. Bu yarış bir neçə il davam olunacaq və bunun effekti nəzərə alaraq o səhvlər, düzlər, nə var, hamısı işlənəndən sonra o bir ölkələrə tətbiq olunacaq. Təbliğatın daha yolları var. Aydındır. Mən çox buradan təşəkkür edirəm elə qardaşımız, dostumuz Talixan Kişiyevə ki, bu işə orada başçılıq eləyir. Bizim səfirimizdir, Milli Kulinariya Assosiasiyasının fəxri üzvüdür və Azərbaycan mətbəxi üzrə ustaşbazdır. Aydındır. Tahir müəllim, təşəkkür edirəm ətraflı cavabınız üçün və önəmli olan bir məqam var. Əvvəlcə qeyd elədiniz ki, ölkənin düzdür, bütün sahələrə maliyyə ayrılacaq fikri də var. Biz bu siyasətin şahidi də oluruq. Amma belə deyək, bu kulinariya sahəsinin inkişaf etməsi, bu gün Azərbaycanda bilirsiniz ki, turizmin inkişaf etməsi də dövlətin əsas prioritet istiqamətlərindən biridir. Qeyd eləmək olar mı ki, kulinariyamızın inkişafı ölkəyə turist axınının sayının artmasına səbəb olur? Bu Nazirlər Kabineti İndi bilirsiniz ki, Prezident Sərəncamla Mədəniyyət Turizm Naziri ayrıldı və Bəli. Dövlət Turizm Agentliyi yarandı və dövlətin Milli Kulinariya Mərkəzini məhz Turizm Agentliyinə verməsi artıq onu göstərir ki, biz turizmin tərkib hissəsiyik və əsas tərkib hissəsiyik. Dünya Turizm Təşkilatının tədqiqatlarına görə 80 ölkədə 82% ölkəni turist yadında mətbəxə görə saxlayır və ən çox pul xərclədiyi yer təyyarədən düşəndən sonra otellər və mətbəxdir. Mətbəxə zəhəl çox xəşdir. Bu potensialı göstərir. İkincisi, kulinarla turizm anlayışı var dünyada və bunun hərəkəti üçün. Əgər biz 100 milyon adama, 70 milyon adama məlumat çatdırmışıqsa, bunun içində maraqlanıb mətbəxi tanımaq istəyənlər olacaq. Digər tərəfdən, bu mətbəxlə tanış olanlar mətbəxin kökünə gəlmək istəyəcəklər. Ona görə çox böyük dövlət tərəfindən Milli Kulinariya Mərkəzi dövlət təşkilatıdır və çox böyük ekspansiv siyasət aparılır. Amma bəzi çatışmamazlıqlarımız var. Çatışmamazlıqlar nədən ibarətdir? Əlbəttə, maliyyədən söhbət eləməyəcəyik. Bizə ən çox mane olan qonşular deyil. Sosial şəbəkələr və televiziyalar harada axmaq, avara, küçədə qalmış, savadsız, mütəxəssis varsa onu gətirir, başa keçirdilər və bu mütəxəssislər özlərini ağıllı bilərək elə şeylər çəkib qoyurlar ki, bu bizi məhv eləyir. Və jurnalist də buna imkan verir bunu danışmağa. Dəfələrlə təkrar edir ki, qat-qat xəmir Azərbaycana məxsus deyil. Deyil. Deməli, qatlama, paxlava artıq bizimki deyil. Bunu Azərbaycan erməni tərəfi o dəqiqə tərcümə eləyir, qoyur. Digər bir avara Qarabağ çığırtması çəkir, çığırtmanı da biz sübut eləmişik ki, yumurtanı vuranda çığırır deyə ona çığırtma deyiblər. Qarabağ çığırtmasının içində yumurta yoxdur. Və yaxud da Bakı bozbaşını təhrif eləyir. Digər bir qrupa gələn adama şey çəkdirir, sürhüllü. Və sürhüllünü olduğu kimi çəkmirlər. Sürhüllünü çəkdirirlər, birincisi kişi hazırır, halbuki sürhüllü qadın xörəyidir, qadın əlindən hazırlanan. Və bunu verirlər, ortaya çıxartdılar və böyük maliyyə filan gəlib gedəni yola salmaq vaxt sərfidir. İndi siz təsəvvür eləyin ki, turistlər Azərbaycana nə vaxt gəlirlər? Yəqin ki, yay vaxtı. Bəli, əlbəttə. İsti vaxt. İsti vaxtda sürhüllü yemək olarmı? Bu bir. İkincisi, turist gəldi, sürhüllüyü görüb, elə gəlib buraya, girdi, dedi, mən sürhüllü istəyirəm. Bakıda hansı restoranda sürhüllü verilir? Yəni, bir məqsəd. Bir aydınlaşdırma və xörəyin döyü yıxıldı, qaydalar pozuldu filan. O bir istiqamətdə görülən işlər var. O biri var, avaranın biri qualamışıq assosiasiyadan. İndi bizim təşkilatın və dünya təşkilatının embleminlə fırlanır. Axırda məhkəməyə verəcəm, hələ başa düşmür ki, olmaz.
O bir ölkələrin üzvü olsan belə sən o emblemi gəzdirə bilməzsən. Götürür şapulop, biyavırçı bir şapulop pişirib. Ukrayna kanalda bunu çəkir. Və bir başqa kanalda deyir ki, mənim dədəm icad eləyibdir. Erməni nə edir? O dəqiqə deyir ki, şapulopun deyirsə 800 il tarix var. Əslində onun tarixi 40 ildir maksimum. Çünki bu adamın baxırıqda qədədəsinin olsun uzaq başı 60 yaşı. Genialni bir adam 20 yaşında bunu icad eləsin, maksimum 40 yaşı var. Yəni, sonra ermənilər bilirsiniz ki, daha çox məni vurmağa çalışırlar. Hətta dolma məsələsində UNESCO, onların Mədəniyyət Nazirinin maviri Sputnik də elan edədi. Mən Ermənistan müraciət edib UNESCO-ya ki, Tahir Əmirəslan adlı fayllardan çıxarılsın. Və məni Ermənistanın bir nömrəli düşməni rasist filan elan eləyiblər. Amma onlar dedilər, onun adını çıxartmadılar deyin, biz də səs vermədik, ona görə Azərbaycanlıdır. Bilirsiniz də bu. Və oradakı səfirimiz də bunları bilir. Yəni, bu ermənilər mənim adıma ekspansiya eləməklə, gözdən salmaqla ki, bana başqaları inanmasın. Söhbət Tahir Əmirəslanovdan getmir. Və Tahir Əmirəslanov rasistdir, militaristdir, nə bilim nədir. Və dalbadal müəyyən ləkələr ki, bu belə eləmir ilə. Eyni ermənilərin dediklərini bizim aparıcı saytlarda azərbaycanlılar deyirlər. Hələ məlumdur, ermənilərdən mi bunları götürüblər, yoxsa ermənilər mi bunlardan götürür yazır? Bunlar çox mani olur işə. Deyirlər ki, biz demir ki, sizin özünüzünkülər də yazır da, səndən belə deyirlər. Bunu bana demirlər, çox vaxt aparırlar Moskvada, orada, burada, xüsus ilə də onu deyim ki, məsələn, bu tənqidin böyük bir hissəsi Rusça yayınlanıb, aparıb göstərirlər. Və birbaşa desələr, biz cavab da alırlar, demirlər axı bunu. Tarif Məmmon da buradan belə bir nəticə çıxır ki, görülən işlərin yəni, təhrif edilməməsi üçün, tarixin dəyişdirilməsi üçün cəmiyyət arasında bu istiqamətdə müəyyən bir mariflənməyə ehtiyac var. Mariflənmə daimi oluruq. Birisiniz, cəmaat öz işinlə məşğuldur, biz də öz işimizlə. Sadəcə görülən işi ləkələməmək, görülən işi bütün jurnalistikada ad xatirinə, o həmin şeyi buraxırlar ki, mən həmin adamla orada söhüşüm, danışım, saytın ya qəzetin reytingi qalxsın. Mən uşaq zət deyiləm. Özdə mən kiməsə cavab verə bilərəm, kiminəsə danışa bilərəm. Amma elə savadsız, zəhsiz adamlarla mən nə cavab verəcəm ona? Onun səviyyəsinə mi eləyim, onunla mübahisə mi eləyim? Gedib orada hakim eləyir ki, mən Türkiyədə 150 adama iftar vermişəm. Aşpazlar da bizimkilərdən aparıb mənim yetirmələrimdən. Deyirir, yaxşı olub, çox güzel. Mən 42 min adama vermişəm, bunu bir-bir sayım indi, bunun haqqında səs-küm eləyim. Azərbaycanlıların mənim 42 min adama, 40 min adama 5 ölkədə Azərbaycan mətbəx yeməklərimi verməyimin, Azərbaycan xalqının vaxtını alıb bunu nəyə danışın? Bu lazımdır ki, təbliğ olunsun onlara, oradakı adamlar, turistlər gəlsinlər bu mətbəxi dadmağa, istəməyə. O mətbəxin tarixini biz nə eləmişik? Məsələn, biz turizmin üstündə elədik, iki dəfə aparıcı gidlərlə danışdıq ki, Azərbaycan mətbəxi 6 saat, 6 saat nazirə getdi. Necə təbliğ olunmalıdır, Azərbaycanda nələr var? Sonra bu il yığdıq Xayəndan restoranında bütün Azərbaycandakı gidləri danışdıq ki, mətbəx haqqında nə danışılmalıdır, harada nəyimiz var və necə danışılmalıdır. Bunu mən mühazirə oxudum. Bu mühazirə də var, internetə də qoyduq ki, bunu başqa o mühazirdə olmayan gidlər də bir şey oradan baxıb götürsünlər, sualları varsa müraciət eləsinlər. Biz gidləri hazırlamalıq. Hazırda bizim institutda oxuyan tələbələrdən, yəni savadlı tələbələrdən ibarət futbloggerlər qrupları hazırlanır ki, mətbəxi təbliğ eləyənlər bu sayədə savadlı olsunlar. Bir 5-3 ildən sonra savadsız bloggerlərin sonu çatacaq. Çünki həmin bloggerlər bunları vurub öldürəcəklər və tənqid eləyəcəklər. Sonra biz məsələn işləyirik bloggerlərlə, Stalixan Kişivi dedim. Ən böyük bloggerlərdən biridir. Ağakərim Şamidzin. Nuş olsun aparır Xəzərdə. Onun 500 min like eləyəni var. Gənc, dünən Fidan xanım gəldi, danışırdıq ki, bu gənc bloggerlərini niyə gənc bloggerdir, düzdür, onda az da insta oxuyur. Hələ gənc xanımdır, amma çox perspektivli xanımdır. Və biz orada onun elmişlərin yarışması, onun elmiş yarışmaları milli mətbəximizin turizmdə yeri idi. Çox gözəl məruza ilə çıxış elədi orada. Biz, o gəldi, biz də hazırlaşdı, sənədləri verdik, kömək elədik. Biz bu işləri görürük ki, turizm sahəsində də kadr hazırlıq. Bunda da məşğul oluruq. Üstünə gedirik, çalışırıq. Sonra Nigeriyadan gəldi bloggerlər. Sıra gün iki nəfər Amerikanın professorları gəlmişdilər, düzdür, getirən idilər. Bizim aşpazlar onlara mətbəx dərsləri keçdilər, öyrətdilər. Onlar da çəkdilər, elədilər, getdilər.
və Şirvin gəldi, çəkdi. Favili Xarişlər Naziri xahiş elədi, çəkdirdik, kömək elədik. Yəni bu işlər dalbadal gedir ki, biz bütün dünyada tanınaq və davam eləyək. Belə başa düşdük ki, mövcud durum haqqında danışdıq və önəmli olan perspektivlərdir və bütün hazırda baş verən, bu normal bir şeydir, şaşmazlıqların müəyyən dövrdə olmaqda. Yox, şaşmazlıqlar, amma azərbaycanlılar özləri bu işə mani olsunlar. Bu qeyri-normal bir şeydir, düşmənin dəyirmanına su döyməsinlər, başqa bir şey istəmirik biz. Biz öz işimizi görəcəyik və Azərbaycan indi də birincilər sırasındadır və birinci olacaq. Mətbəx sahəsində də dünyada birinci, bugün dünyanın 115 ölkəsinin mətbəx sahəsində olan rəhbərlərə, əsas sahəsələri, institutları filanı Azərbaycan və bizi aqsaqqal sayırlar. UNESCO-nun Mənəvi Qida Komitəsində sədri eləyiriz 2002-ci ildən. Dünya Kulinariya Təşkilatları Birində Təhsil Komissiyasının üzvü davam edirik. Dünya Qastronomiya İnstitutunun Məsləhət Şurasının üzvü və onun səfiriyik. Dünya İslam Kulinariya Təşkilatının vitse prezidentiyik. Bunların saytlarına nəyisə yerləşdirmək daha böyük effekt verir. Nəinki kiminsə ağzını avara qoyub nəsə danışmağı. Haradasa. Amma onları da olmaz. Onları da. İndi biz niyə o blogerlər qruplarını yaradırıq ki? Gənclər savadlı olsunlar və işləsinlər. Kimsə də o blogerdən çörək qazanacaq, qoy qazansın. Çətinliklər onu da gəlib bizdən soruşacaqlar. Necə ki, Ağa Kərim gəlir soruşub. Biz də məlumatı verəcəyik, qoy yaysınlar da, o da onların bir işin bir hissəsi də olmalıdır. Biz ondan tamamı qaçmırıq. Amma daha güclülərini işləmək, bayaq dedim o elan olunması, deməli Rusiyada çəkib, yayan bütün blogerlər bugünkü gün Azərbaycan mətbəx hazırlayır, çəkir, yayır, onlar bizə işləyirlər. Niyə biz nəyisə hazır şeylərdən istifadə edib özümüzə yönəltməməliyik? Təbliğatda da ağıllı işlər. Və? Mən SSRİ Kulinariya Sassaz yaradmışam və orada təbliğat şöbəsinin rəisi idim. Bir əcə bu metodları bilirəm, daha effektiv metodları. Və bunu hazırda tətbiq edirsiniz. Əlbəttə ki, və yeni metodlar icad edirik, yeni şeylər tapırıq. Təbii. O zaman belə bir sual verəcəm, Tahir müəllim. Prognozlarınız nə deyir? Neçə ildən sonra mətbəx deyəndə bütün dünya xalqlarının ağlına ilk Azərbaycan gələ bilər? Mən dedim ki, mənə bir 3 milyon evro lazımdır və 5-6 il maksimum. 5-6 il maksimum. 7 ildən sonra tamam hamı danışacaq. Və bir də bu akademiyanın yaranmağı lazımdır, bu ekspansiv metodlar. Və digər dünyanın fırlatma metodlarını, o nöqtələri mən bilirəm, bunu eləyəcəyik. Mütləq eləyəcəyik. Neçə ki, İlham Əliyev Azərbaycanın prezidentidir. Heç bir şeydən narahat olmağa dəymir. Biz, arxamızda bizim prezidentimiz var, arxada böyük bir dövlət var, güc var. Siz baxın, dünyada nə qədər millətin dövləti yoxdur, öldürürlər, vuruşurlar filan. Bu dövləti qorumaq lazımdır. Və birinci növbədə dövlət qorunmalıdır. Və mədəniyyətə də, mətbəxə də, turizmə də, hər şeyə də vaxt var. Dünən otellər yox idi. Hansı turizmdən danışa bilərdik? Baxın, bu siyasətin altında hər yerdən necə otellər tikilibdir? 5 ulduzlu super otellər indi dövlət üstünə gedir ki, az büdcəli otellər tikilsin, çünki turist artdı. Qabaq Azərbaycana viza almaq çox problem idi, indi elektron viza alınır. Dövlət üstünə getdi. Yadınızdadır, Heydər Əliyev, yəni bəziləri ağız büzürdülər. O aeroport elə belə yaranmadı, ölkənin qapısı. Həmən aeroport bütün turistləri qəbul edib yola salır, özə dünya səviyyəsində. Birdən-birə alınma, yollar çəkildi, infrastruktur yaradıldı. Və dövlət bir-bir hamısının üstünə gedir. Yaxşı, biz rayonlarımızda inkişaf olmasaydı, kənd təsərrüfatının inkişafı olmasa, yerli məhsullar olmasa, Azərbaycan brendləri yaranmasa, turistə nə göstərdi, nə verəcəkdik? Turistə verməyə mürəbbələrimiz var, turistə verməyə şərablarımız var, pendirlərimiz var, turistə verməyə nəyimiz yoxdur bizim? Və bunu bu siyasət ortaya qoydu, bunu görmək lazım deyil, kör olmaq lazım deyil, ya üç çevirmək, nankörlük lazım deyil. Və bunlar inkişaf eləyir və gedir, bu kör-kör gör-gördür bunu, heç kür bundan, heç kim deyə bilməz ki, bu yoxdur. 10 il bundan qabaq, asan xidmət kəndçinin gedib mürəbbəsinin üstünə etiket mi vururdu? İndi həmən mürəbbəni turistə satmaq olar, elə gözəl bəzədilib, elə qoyulub. Azərbaycanda mürəbbə istehsal eləyən zavodlar mı var idi? Şərab zavodları nə gündə idi? Və digər istehsal müəssisələrimiz, bir əcə dözüm lazımdır. Bu ölkə müharibə eləyir, pulunu 3 milyard orada yazılıbsa, bəlkə də 10 milyard oraya pul qoyulur. Bəlkə də, mən bilmirəm. Yəni, açıq deyilən 3 milyard. Bir imkan vermək lazım. Uşaq, 5 yaşında uşağı evləndirə bilərsinizmi? Uşaq gərək böyüyə.
İndi biz bu dövlətimizi bizim balamızdır, onu böyütməliyik. Bizim başqa dövlətlər kimi 500 il, 600 il, 700 il, 300 il vaxtımız yoxdur. Biz 26 ildə nə bacarmışıq, onu eləmişik. Bəli, doğrudur. Ona görə mən inanıram ki, olacaq. İnşallah, biz hər birimiz buna ümid edirik və inanırıq Tahir müəllim. Sizə də təşəkkür edirik. Sağ olun. Bizə ayrılan vaxt bu yerdə sona çatır. Mən təşəkkür edirəm ki, çox sağ olun, gəldiniz, dəyərli vaxtınızdan ayırdınız. Siz sağ olun, hidarət edirsiniz. Olduqca maraqlı müzakirələr oldu, maraqlı faktlar diqqətimizə çatdırdıq. Minnətdarıq sizə. Sağ olun. Belə, hörmətli tamaşaçılar, siz iki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz. Sonda bir daha xatırlatmaq istəyirəm ki, verilişimizin bugünkü qonağı Dövlət Turizm Agentliyinin Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktoru Tahir Əmraslanov oldu. Bir daha dəyərli qonağımıza təşəkkür edirik və sizin də hörmətli tamaşaçılar, bizimlə həmsöhbət verilişinin növbəti buraxılışında yenidən görüşəcəyik. Bugün isə diqqətiniz üçün təşəkkür edirik. Salamat qalın.